Videonu izləyən hər kəsdən videonu bəyənib kanala abunə olmağı xahiş edirik. Diqqətiniz üçün təşəkkürlər. İnsan alverindən zərər çəkmiş şəxslərə inteqrasiya dövründə ödənilən müavinətin məbləğinin müəyyən edilməsi barədə 2016-cı il 17 iyun tarixli qərara dəyişiklik edilib. Publika.az-ın məlumatına görə bu barədə qərarı Başnazir Novruz Məmmədov imzalayıb. Qərarla insan alverindən zərər çəkmiş şəxslərə inteqrasiya dövründə 400 manat məbləğində müavinət 700 manata qədər artırılıb. Azərbaycan Respublikası Prezidenti İlham Əliyev məcburi köçkünlər və onlara bərabər tutulan şəxslər üçün vahid aylıq müavinətin müəyyən edilməsi haqqında Azərbaycan Respublikası Prezidentinin 2017-ci il 23 yanvar tarixli 1206 nömrəli fərmanında dəyişiklik edilməsi barədə fərman imzalayıb. Fərmanda qeyd edilir ki, məcburi köçkünlər və onlara bərabər tutulan şəxslər üçün vahid aylıq müavinətin müəyyən edilməsi haqqında Azərbaycan Respublikası Prezidentinin 2017-ci il 23 yanvar tarixli 1206 nömrəli fərmanında aşağıdakı dəyişikliklər edilsin. 1. Birinci hissədə 40 sözləri 60 sözləri ilə əvəz edilsin. 2. 1. Üçüncü hissədə 22 sözləri 33 sözləri ilə əvəz edilsin. İyunun 10-da Azərbaycan Respublikasının Müdafiə Naziri General-Polkovnik Zakir Həsənov Sarsılmaz Qardaşlıq 2019 Birgə Döyüş Atışlı Taktiki Təlimini izləmək məqsədi ilə Naxçıvan şəhərinə gedib. Bu barədə Publika.az-a Müdafiə Nazirliyindən məlumat verilib. İyunun 7-sində Naxçıvanda start götürən Sarsılmaz Qardaşlıq 2019 Azərbaycan-Türkiyə Birgə Döyüş Atışlı Taktiki Təlimə 5000 nəfərədək şəxsi heyət, 200-dən artıq tank və digər zirehli texnika, 180-ə yaxın müxtəlif çaplı raket və artilleriya qurğusu, yaylım atəşli reaktiv sistemləri və mina atan 21 ədəd təyyarə, helikopter, pilotsuz uçuş aparatı və silahlanmaya yeni daxil edilmiş müxtəlif növ müasir silah və texnika nümunələri cəlb olunub. Təlimin məqsədi qərargahların müştərək döyüş əməliyyatları planlarının hazırlanması, şəxsi heyətin peşəkarlıq səviyyəsinin artırılması və birgə tapşırıqları icra etmək vərdişlərinin inkişaf etdirilməsi ilə Azərbaycan və Türkiyə hərbi bölmələrinin qarşılıqlı fəaliyyətinin koordinasiyasına nail olmaqdır. Sarsılmaz Qardaşlıq 2019 Azərbaycan-Türkiyə birgə döyüş atışlı taktiki təlimi iyunun 11-nə dək davam edəcək. Azərbaycan Respublikası Prezidenti İlham Əliyev Azərbaycan Respublikasında təhsil infrastrukturunun inkişafı ilə əlaqədar tədbirlər haqqında sərəncam imzalayıb. Sərəncamla Respublika ərazisində modul tipli məktəblərin quraşdırılması məqsədi ilə Azərbaycan Respublikası Prezidentinin 2019-cu il 15 yanvar tarixli 890 nömrəli sərəncamı ilə təsdiq edilmiş Azərbaycan Respublikasının 2019-cu il dövlət büdcəsində digər layihələr üzrə dövlət əsaslı vəsait qoyuluşu üçün nəzərdə tutulan vəsaitin bölgüsünün 1.16.2-ci yarım bəndində göstərilmiş 18 milyon manat vəsait Təhsil Nazirliyinə ayrılıb. Son illərdə ölkədə təhsilin inkişafı sahəsində mühüm addımlar atılmışdır. Təhsilin normativ hüquqi bazası təkmilləşdirilmiş, maddi-texniki təminatı istiqamətində Azərbaycan Respublikası Prezidentinin sərəncamları əsasında geniş tədbirlər həyata keçirilmişdir. Respublikanın şəhər və rayonlarında 3200-dən çox məktəbdə tikinti, əsaslı təmir bərpa və yenidən qurma işləri uğurla aparılmışdır. Təhsil müəssisələrində informasiya-kommunikasiya texnologiyalarının tətbiqi xeyli dərəcədə genişləndirilmişdir. Moskvada həbsdə olan jurnalist Fuad Abbasovun səhhəti pisləşib. Müsavat.com xəbər verir ki, bu barədə ailəsi sosial media vasitəsilə məlumat yayıb. Ailəsinin bildirdiyinə görə, iyunun 15-də Fuad Abbasovun səhhətinin pisləşməsi ilə bağlı təcili tibbi yardım briqadası çağırılıb. Həkimlər jurnalisti müayinə edərək lazımi prosedurları həyata keçiriblər. Məlumatda həmçinin bildirilir ki, Fuad Abbasov xəstəxanaya yerləşdirilməsindən və müalicə prosedurlarının aparılmasından imtina edib. Vəziyyətin daha da pisləşməsinin qarşısını almaq məqsədi ilə həkimlər Fuad Abbasova aclıq aksiyasının dayandırılmasını və yemək yeməsini məsləhət görsələr də jurnalist aclıq aksiyasını dayandırmayacağını deyib. Nəqliyyat
Rabitə və Yüksək Texnologiyalar Nazirliyinin tabeliyində İnnovasiyalar Agentliyi sahibkarlara illik 5%-də kredit ayıra biləcək. Son xəbər.az, fed.az istinadla xəbər verir ki, bu, agentliyin vəsaitindən istifadə qaydasında nəzərdə tutulur. Azərbaycan Respublikası Prezidenti İlham Əliyevin 14 iyun tarixli fərmanı ilə təsdiq edilən qaydaya əsasən, kreditlər innovasiya fəaliyyəti yerli sahibkarlıq subyektlərinə müasir texnologiyaların və texnoloji həllərin əldə olunmasına yardım göstərilməsi və onların transferinin təşkili ölkə daxilində və xaricində innovasiya yönümlü elmi tədqiqatların dəstəklənməsi və innovativ layihələrə, o cümlədən start-uplara ayrılacaq. Güzəşli kreditlər banklar və POKT-lar vasitəsilə ayrılacaq. Həmin kredit təşkilatları Nazirlik tərəfindən müəyyən edilən meyarlara uyğun seçiləcək. Yeri gəlmişkən, qaydaya görə müvəkkil bankların agentlikdən cəlb etdikləri vəsaitlərin ümumi məbləğinin qalığı, onların məcmu kapitalının, bank olmayan kredit təşkilatlarının isə nizamnamə kapitalının 100%-nə dək ola bilər. Əsas məqam bu kreditləşmədə bank və bokutları qarşısında sərbəst tələblər qoyulacaq. Belə ki, qaydalarda deyilir ki, müvəkkil kredit təşkilatlarının agentlik qarşısında öhdəliyi onların sahibkarlarla münasibətlərindən asılı deyil. Yəni, sahibkarların kreditləri necə ödəməsindən asılı olmayaraq, banklar agentlik qarşısında öz öhdəliklərini müqavilə şərtlərinə uyğun olaraq yerinə yetirməlidirlər. Bankların agentlik qarşısında gecikdirdiyi hər gün üçün köçürülməyən vəsaitin 0,1% həcmində peniya ödəyirlər. Öhdəlik bir ay ərzində icra edilməzsə, agentlik vəsaitlərin qaytarılması üçün tədbirlər görür. Agentliyin vəsaiti hesabına sahibkarlara aşağıdakı həcmlərdə kredit ayrılır. Kiçik həcmli kreditlər 5.000-50.000 manat, orta həcmli kreditlər 50.000-1 manat, 1 milyon manat, böyük həcmli kreditlər 1 milyon 1 manat, 10 milyon manat, kiçik həcmli kreditlər 3 ilədək, orta həcmli kreditlər 5 ilədək, böyük həcmli kreditlər 10 ilədək verilir. Agentliyin kreditlərinin illik faiz dərəcəsi 1%, müvəkkil kredit təşkilatlarının illik faiz dərəcəsi isə 5%-dən artıq olmamaq şərti ilə ümumilikdə kreditlərin illik faiz dərəcəsi 5%-dən artıq olmamalıdır. Bir sahibkara verilən kreditin məbləği 10 milyondan artıq olmamalıdır. Kreditlər üzrə güzəşli istifadə müddəti də var. Güzəşt müddəti kreditin ümumi müddətinin yarısı qədərdir. Bu dövrdə sahibkarlar kreditlər üzrə yalnız faizləri ödəyir. Əsas borc üzrə hər hansı ödəniş etmirlər. Hər aparırsınız? Vətəndaşı hər aparırsınız? Qurban sahibsiz itlərə qayğı mərkəzinə toplaşan heyvansevərləri içəri buraxdılar. Onlar bildirirlər ki, tək-tək müraciət edin, sizi içəri buraxacaq. Ancaq heyvansevərlər bildirir ki, biz dəfələrlə müraciət edəmişik, tək-tək gəlmişik. Ancaq heç zaman toplan sahibsiz itlərə qayğı mərkəzi qapılarını üzvü açıq. Aksiya zamanı 2 nəfər saxlanılıb. Jurnalist Nurlan Nibre və heyvansevər Necat Süleyman. Onların hara aparıldığı məlum deyil. Polislər heç bir məlumat Elə şey olur. Polis deyildi. Qolumdan da artıq qıpqırmızı, qoluma bax qıpqırmızıdır mənim. Çağına yox deyəm mənim qolumdan. Müğənni Damla bu dəfə geyimi ilə izləyiciləri təəccübləndirib. Hər zaman qapalı libaslar seçən sənətçi bu dəfə ənənəsindən kənara çıxıb. Belə ki, Damla sinə dekoltəli və bir tərəfi qısa libas seçib. Onu bu geyimdə görüntüsü sosial şəbəkədə müzakirələrə səbəb olub. Azərbaycan Dövlət İqtisad Universitetində professor müəllim heyətinin sosial müdafiəsinin gücləndirilməsi istiqamətində daha bir addım atılıb. Universitetdən publika.az-a verilən məlumata görə, Azərbaycan Dövlət İqtisad Universitetinin Elmi Şurası professor müəllim heyətinin sosial rifahının yüksəldilməsi, maddi durumunun yaxşılaşdırılması məqsədi ilə saat hesabı qaydada aparılan dərslərə görə ödəniş məbləğinin 3 dəfəyə dək artırılması barədə qərar qəbul edib. Qərara əsasən, Azərbaycan Dövlət İqtisad Universitetinin professor və ya elmlər doktoru üçün saat hesabı qaydada aparılan dərslərə görə ödəniş məbləği 1 saatı 10 manat, dosent və ya fəlsəfə doktoru üçün 8 manat, elmi dərəcəsi elmi adı olmayanlar üçün isə 6 manat müəyyən olunub. Qərar növbəti tədris ilindən qüvvəyə minəcək.